parçası ki onun sinesi İslam'a siperdi. Ben bunların yanında kala kala okuyacağım hemen. Herkes ki onun sinesi İslam'a siperdi. Sine demeyin sinesine genci koherdi. Ama sözlere, birbirinden güzel olan sözlere dikkat edin. Hakkın yolu bir yol değil. Hakkın yolu bir yoldur ki herkes gidebilmez. Vahşetlidir baştan başa gemdir, xeterdir. Azuqa görər aqil əgər olsa müsafir. Azuqa görər aqil əgər olsa müsafir. Məxsus ona fərzanə ki ayəndə nigərdir. Nə abu qəza həc yolu istər nəzər olsayım. Ay uzak yollara gedənlər, müsafir, bu yolun yolcusu, ahiretin yolcusu nəsim o zər götürər, nə də ab qəza su götürər, nə götürər bak, bak. Nə ab o qəza həq yolu istər, nəzər olsun, imanla təqva bu yola məddi nəzər deyil. Qulaq as. Məzlumi qoyub, məzlumi qoyub zalim əllənət demərəm mən. Diqqət edin ha, məzlumi qoyub necə yəni zalim əllənət demərəm, qulaq as. Məzlumi qoyub zalim əllənət demərəm mən. Bir fikr elə gör zalimi kim yondu bit, zalimi kim zalim elədi. O məzlumlar ki haqqını istəmədi o zalim getdi zülm elədi. Məzlumi qoyum zalimə lənət demərəm mən. Bir fikr elə gör zalimi kim yondu becərdi. Şeytan ki adı, şeytan ki gələndə adı lənət oxuyurlar. Şeytan ki gələndə adı lənət oxuyurlar. İllət budur başdan ayağa mayeyi şərdi. İldə ona üç gün daş atar hacı minada. İldə ona üç gün daş atar hacı minada. Üç gündən əlavə ata əmalı hədərdi. İnsan tanıram, insan tanıram 40 gün əgər daşlana hər gün. İblis deyər vur ki bu məndən də bitərdi. Bir də deyir. Şeytan ki gələndə adı lənət oxuyurlar. İllət budur başdan əyağa mayeyi şərdi. İldə ona üç gün daş atar hacı minadə. Üç gündən əlavə ata əmali hədərdi. İnsan tanıram qırx ilə gər daşlana hər gün. İblis deyər vur ki bu məndən də bitərdi. Qulaq as. Min dil danışar Həqqə vəli bir dili dönməz. Min dil danışar Həqqə vəli bir dili dönməz. Lənət ola hər şəxsə ki min dilli bəşərdir. Lənət ola hər bəşərə min dilli bəşərdi. Zahirdə müsəlmandı vəli kafirə rəhmət. Zahirdə müsəlmandı vəli kafirə rəhmət. Hər bir əməli rişey İslamə təbərdi. Səd şükür ola, çox şükür ola, qulaq as, qutardıma. Səd şükür ola, səd şükür bunlar olmadılar kər bu bəladə. Daşlar da vəgər nəməliyib əşkinələrdir. Şair,
Şair bu sözün üstüne çek perdeyi iffet. Gaflet sözünün kıymeti min kisa guherdi. Çek kafili şehri yanan xeymeye sari. Çek şehri, çek kafili şehri yanan xeymeye sari. Biz de göre gör xeymede aya ne haberdi. Lay lay sesi gelmir hamı eyvay deyi bağlar. Yaddan çıxadıbdı bala dərdin ana dərdin. Yaddan çıxarıbdı bala dərdin. Əhsən Ayzal, əhsən. Bu gözəl alqış gəlsin hazırın. Bu gözəl torpağın yetişməsidir. Mən sizdən bir dənə özür istəyəcəm. Seyir Akşın qardaşım, mən Seyir Seyid Röjən qardaşımla. Mənim əzizlərim istədilər mənlə. Amma o hamısını deməyəcəm. Elə kitabda sunkada da çıxarmayacağım. Nə ki zihnimdə qalıb, elə onu deyəcəm inşallah. Onlar ki məndən bu şeyi istədilər. Yaddan çıxarıb, yaddan çıxarıbdır ana dərdin, bala dərdin, ana dərdin. Kimlər ki danışar, kimlər ki gedər, amma oturanlara deyərəm mən bu beyti inşallah. Bu məclisdə düzdür mən, yoxdur mənim analarım, bacılarım. Amma onlar ki işitəcəklər analar, onlar bilsin. Ey dil adab-ı vəfani, anam öyrətdi mənə. Ey dil adab-ı vəfani, anam öyrətdi mənə. Rəhi əsmi yürizani, anam öyrətdi mənə. Anam əmr etdi öpəm mən atamın əllərini. Ədəb o, hücb o, həyani, anam öyrətdi mənə. Dedi naməhrəmi görcək başını sal aşağı. Eləmə çeşmi çərani, anam öyrətdi mənə. Rozələrdə göz yaşını qatdı südə verdi mənə. Qissəyi kər bu bəlanı, anam öyrətdi mənə. Ölən anaların da ruhu şad olsun. Ona anamlandı ruhu şad olsun. Anam əmr etdi öpəm mən atamın əllərini. Ədəb o, hücb o, həyani, anam əmr etdi mənə. Kər Hüseynlən də sorusun ağa, kim idi ustadun, deyəcək verməyə cani, anam öyrətdi mənə. Mən Hüseynəm, nə varım Həzrəti Zəhradəndir. Nimə şəblər bu sərani, anam öyrətdi mənə.